Salam əmi, hər vaxtınız xeyir olsun. Salam, xoş gördük. Xoş gördük, xoş gördük. Adınız necədir? Adım Tahirdir. Tahir dayı, hansı rayonumuzdansınız? Kəlbəcərin özündənik. İndi hal-hazırda Gəncə şəhərinin müvəqqəti məskunlaşmısınız, eləmi? Hə, Gəncə şəhərində. Burada qoyun quzu otarırsınız. Bəli. Bərəkətli olsun. Sağ ol, xoş gəldin. Kəlbəcər işğaldan azad olunandan sonra getmisiniz, ziyarət eləmisiniz Yox, Kəlbəcəri? Getməmişik, getməmişik. Allah qismət eləsin. İnşallah bu yaxın zamanlarda köç də vaxtlarda baş tutar, qayıdarsınız Qayıdarıq. inşallah əbədilik. Aha, Allah qismət eləsin. Allah qismət eləsin. Kəlbəcər deyəndə yadımıza saz, söz düşür. Bəlkə mənə bir şeir deyəsiz. Kəlbəcəri şair Əlqəməmiz var idin, Allah ölüb, Allah rəhmət eləsin. Amin. Gələr Gəncəyə toya. Aha. Gələr Gəncəyə toya, birinin oğlunun toyuna gələr, dost demişlər bunlar. Deyir şair Əlqəmə, Kəlbəcərdən gəl. Gəncədə bizim xeyir işimiz var. Tamadalığı sən apar. Bu da deyir ki, baş üstə gələrəm. Dost. Gələr tamadalığı aparmağa. Bir oğlan qayıdır deyir ki, Kürt nədir, tamada nədir? Şair Əlqəmə qayıdır oğlana deyir ki, Kəlbəcərliyə Kürd deyə müraciət eləyir, Hə, eləmi? Kəlbəcəriyə Hə. Kürt deyər. Deyir Kürtlər, Kürt nədir, tamada nədir? Gələr deyər ki, şeir deyər oğlana. Deyər ki, oğul mənim stolumda otur, mənim üçün qoyulan stolumda otur. Sazı köynəyindən çıxardır, Şair Əlqəmə deyir. Deyir, düz tanıdın ha qardaşım. O sən deyən həmən kürdəm. Koroğullar övladıyam, Həcər südü əmən kürdəm. Bir qonaq gəl bizim yurda, Kərəm sazı çalıb orada. Bir dərəvi Zəngəzurda, bir dərəvi Zılan kürdəm. Əlqəmi eladət ilə, şeir deyər qüdrət ilə, şirin-şirin söhbət ilə, ürəklərə daman kürdəm. O səndən həmən kürdəm. Bu 24 kuple şeirdir, qalanı bilmirəm. Toyu qəşəng yola salar, tamadalığı aparar, hamısı çapandan çalar, mübarək deyər. Ha, o biri oğlana da deyərlər ki, bəs birini də sən dedi, ay oğlan, deyirsən küt nədir, tamada nədir? Deyir, bilmirəm, deyir, onu da çıx çölə. Ondan sonra tamadalığı aparar Şair Əlqəmə. Hə. Bəs şairlərimizdən, Cəhətdən, Bəhmən Vətanoğludan şeir deyə bilərsinizmi bizə? Şücaətdən deyə bilərəm. Dost yolunda düşür türməyə. Dost yolunda düşür türməyə, anasına məktub yazır. Deyir, deyin tutsaqları buraxacaqlar. Qoy qəm bozatmasın üz anamı. Deyin qırılacaq zülmün zənciri, bir tər başını yosun anam. Dərya gizlənərmiş qaşın altda. Yastıq daşa döndü başımın altda. Burdan hardan alım diz anamı. Hücayət etdilər ömrü talan. Kör olsun daşlara çalan ömrümü. Tükənən, tükənib qalan ömrümü ömrün üstünə yazın anamı. Zaman məni sevərmi heç? Nə böhtanam, nə şərəm. Əgər bir mərd oda düşsə, ondan əzəl bilərəm mən. Bu dünyanın yorğun halı, gəl məndən xəbər alın. Haqq dalınca ayaq yalın, diyar diyar gəzərəm mən. Zürətəm kölür baxda, hər şey tərsdir, hər şey saxta. Nə tanımışam colmaqda, nə ağırsız bəşərəm mən. Bu qədər. Çox sağ ol əmi. Sağ ol. Bəhmən Vətanoğludan da bir şeir deyə Deyə zəhmət bilərəm. olmasa. Deyir nadanlıq eyləyib gülməyə nə var? Ömrün axırını bilməyə nə var? Mərdin gülləsi ilə ölməyə nə var? Kişiyə namərdin başı dəyməz. Ağlasın bəhməni bilir gözəli. Onun da başı dəymiş eşqin əzəli. Qoy məni öldürsün bir loğman əli. Aman da yarama naşı dəyməsin. Bu qədər. İnşallah tezliklə doğma Kəlbəcərə qayıdarsınız, Allah köçərsiz, qoysa. orada xoşbəxt, firavan həyat yaşayarsınız. Siz də bizə qonaq gələrsiniz. İnşallah, Allah inşallah. qoysa, Sağ Allah o olsun. gün eləsin. Bu qoyun quzunu da inşallah Ha, apararsınız. Apararıq, Allah qoysa apararıq. Kəlbəcərin yaylaqlarına, dağlarına. Ha, Allah prezidentimizin də canı sağ eləsin. Amin, amin. Allah da prezidentimizin canı sağ eləsin. Bütün torpaqlarımızı aldı. Allah şəhidlərimizə də rəhmət Allah eləsin. şəhidlərimizə də rəhmət eləsin. Qazilərimizə də can sağlığı. Allah şəfasını versin. Amin. Allah köməyiniz Həmişə olsun. belə mən arzu eləmişəm. Allah Siz- dövlətimizi qorusun. Siz Kəlbəcər şəhərinin özündənsiniz, Bəli, biz eləmi? Kəlbəcər Şəhərdə. şəhərin özündənik. Hə. Hə. Çox sağ ol Nəmi, Allah sizi Allah var eləsin. dövlətimizi qorusun. Amin. Amin. Azərbaycanımızı qorusun. Çox sağ ol, var ol, sağ ol. Hə, nə ürəyimizdə nə arzu var, onları arzulayırıq. Əla. Hə, hə, çox gözəl, çox, Çox gözəl. Şükür bu Şükür. günə. Sağ ol.